Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradakı baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2,5 yarım torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. Sənədi kupçadır. Evin və torpağın ipoteka üçün də yararlıdır. Yerləşdiyi yer Sabunçu rayon Savalan qəsəbəsidir. Məktəbə və bağçaya da yaxın məsafədədir. Qiymət 82 min manat. Real alıcıya endirim mümkündür. Həyətə iki maşın rahatlıqla daxil olur. Ağac və gül əkmək üçün yerdə saxlanılıb. Sağ tərəfdə evin arxasına və zirzəmisinə keçid var. Qiymət qeyd etdiyim kimi 82 min manat. Sənəd kupçalıb. Daxil olaq evə. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır, tavan hündürlüyü çondur. Girişdə sol tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Mətbəxdən sonra dəhlizdən solda bir otaq. İkinci yataq otağı. Üçüncü otaq. Bura hamam və sanitar qovşaq ikisi birlikdə və girişdə sağ tərəfdə isə qonaq otağı yerləşir. 4-ün 6-ya inşa olunub qonaq otağı. Evin qiyməti 82 min manat. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Savalan qəsəbəsində məktəbə, bağçıya və mərkəzi yola yaxın məsafədə 2,5 yarım torpaq sahəsində 4 otaq həyət evi satılır. Sənədi kupçadır, evin və torpağın ipoteka üçün də yararlıdır, qiyməti 82 min manat. Tam və izahlı videosu kanalda yerləşdirdi. Əlavə suallarının üstündə nömrə ilə əlaqə saxlaya bilərsiniz.